ruhumun sevgiyə ehtiyacı var. Ruhumun sevgiyə ehtiyacı var. Yazmaq istəyirəm elə sevgidən. Bir üzü qaranlıq, bir üzü işıq, özü bilinməyən belə sevgidən. Sevgi yaşadandır, sevgi öldürən. Sevgi ağladandır, sevgi güldürən. Sevgi nə deməkdir bizə bildirən. Bir cavab gəlməmiş hələ sevgidən. Sevgi hər ürəyə hakim olmayan. Sevdinsə dərdinə həkim olmayan. Acı mı, şirin mi məlum olmayan. Nə gəlsə gözəldir gələ sevgidən. Nə gəlsə gözəldir gələ sevgidən.